Ermənistanın silahlı qüvvələrinin Azərbaycanın Cəbrayıl və Füzuli rayonlarını işğal edilməsindən 27 il ötür. Cəbrayılın ərazisi 1050 kvadrat kilometr, əhalisi isə 60 minə yaxın olan Cəbrayılın işğalı nəticəsində rayona 14 milyon dollardan çox ziyan dəyib. Rayonda 90 kənd var və hazırda yalnız bir kənd Cocuq Mərcanlı erməni işğalından azad olunub. İşğaldan öncə rayonda 35 uşaq bağçası, 65 orta məktəb, 1 texniki peşə məktəbi, 73 xəstəxana və digər tip müəssisəsi, 63 mədəniyyət obyekti fəaliyyət göstərib. Cəbrayıldan olan məcburi köçkünlər hazırda ölkənin 58 rayonunda 2000-ə yaxın yaşayış məntəqəsində məskunlaşıb. Erməni silahlı birləşmələri tərəfindən işğal olunmazdan əvvəl rayonun kənd təsərrüfatı əsasən üzümçülük, heyvandarlıq, taxılçılıq, tərəvəzçilik, meyvəçilik, baramaçılıq sahələrindən ibarət olub. Cəbrayıl ərazisində Bakı-Naxçıvan dəmir yolu, Şirvan-Zəngilan avtomobil yolu keçir. Cəbrayıl rayonu erməni təcavüzkarlarına qarşı müharibədə 350-dən çox şəhid verib, 91 nəfər əsir və itkin düşüb, 177 nəfər əlil olub. Rayonda yaşı 200-1600 olan 14 ədəd iri diametrli şərq çinarı və digər qiymətli ağaçlar, həmçinin Dağ Tomaz kəndində Divlər Sarayı adlanan mağara təbiət abidəsi kimi qorunurdu. Rayon tarixi memarlıq və dini abidələrlə zəngindir. Cəbrayıl rayonunda Respublika və rayon əhəmiyyətli 120-ədək tarixi memarlıq abidəsi, qiymətli ağaç növlərindən ibarət meşələr, böyük ehtiyata malik yeraltı sərvətlər, qeyri-adi flora və faunası ilə seçilən diri dağın özünə məxsus təbiət güşələri, mineral maddələrlə zəngin su mənbələri erməni işğalçıları tərəfindən dağıdılaraq məhv edilib. Füzuli rayonu 23 avqust 1993-cü ildə erməni hərbi birləşmələri tərəfindən işğal edilib. 1994-cü ilin yanvarından rayonun 22 yaşayış məntəqəsi işğaldan azad edilib. Hazırda ərazidə 54 min nəfər məcburi köçkün məskunlaşıb. Ümumilikdə rayonun 30 min kvadrat kilometr ərazisi işğaldan azad olunub. Hazırda Füzuli şəhəri və 78 kəndin 58-i erməni işğalı altındadır. Rayonun işğaldan azad olunmuş ərazisində 13 qəsəbə və 20 kənd var. Qəsəbələrdə 12-si işğaldan azad olunmuş ərazidə yeni salınıb və məcburi köçkün ailələri müvəqqəti olaraq burada yerləşdiriblər. Hazırda ərazidə 51 min məcburi köçkün məskunlaşıb. 1988-ci ildən başlayaraq erməni təcavüzünə qarşı mübarizədə minlərlə füzulili döyüşüb, yüzlərlə rayon sakini şəhid olub, yaralanıb, itkin düşüb. Füzuli rayonu müharibədə 1100-dən çox şəhid verib, 1450 rayon sakini əlil olub. Erməni işğal altında olan Füzuli rayonu təbii sərvətlər baxımından çox zəngindir. Rayon ərazisində yaşı 200 ildən 1400 ilə qədər olan 11 ədəd şərq çinarı təbiət abidəsi kimi pasportlaşdırılıb və işğala qədər mühafizə olunub. Füzulinin işğaldan azad olunan ərazisində 13 qəsəbə və 20 kənd var. Rayonda məxsus qəsəbələrdə 12-si işğaldan azad olunmuş ərazidə yeni salınıb və məcburi köçkün ailələri müvəqqəti olaraq burada yerləşdirilib. Hazırda ərazidə 51 min məcburi köçkün məskunlaşıb. 2016-cı ilin uğurlu aprel əməliyyatlarından sonra rayonun işğaldan azad edilmiş Cocuq Mərcanlı kəndində həyat yenidən qaynayıb. Burada yenidən qurma işlərindən sonra kənd sakinləri məskunlaşmağa başlayıb. Cocuq Mərcanlıya köç Azərbaycanlıların öz tarixi torpaqlarına böyük qayıdışın rəmzinə çevrilib.